Mən Manat rayonu Mövsüm qızı, 34 ildir baxçada işləyirdim. Məni İradə İbrahimova baxçamıza müdür gəldi. 2 gün idi gəldi. 2 gün gəlmişdi, mənə gəldi, dedi ki, müəllimə, icra hakimi dedi, sən o qədər təriflədin. Dedim, abala, sən mənim nə pismi yaxşımı görürsən, yoxsa quyum qazır. Elə bir ürəyimə dalmış kimi, dedi, yox müəllimə, Allah eləməsin. Günorta yemək vaxtı idi, qrupamda 20 uşaq var. Elə bil ki, 2-3 uşağı mən yedir, dedim. Bu anda xadimənin telefonuna zəng gəldi. Xadimə telefonunu elə bil, bu irad eləmiş, telefon işlətməyin. Elə bil, yemək yerinə, yataq yeri bir yerdədir. Yataq yerinə keçsi, telefon əlində, qazanda da 3 set ki, cücərti idi. Bu gəldi ki, xadimə hanı dedim, buralarda olar. Elə, o baxdı, çığır, bağır elədi ki, bunu niyə saxlayırsınız? Dedim, ay mənim, mən nəyə saxlamışaq? Budur, qabanda yemək yedirdirəm. Süb yeməyən uşağa iftarı qoyarlarım, yesin qoyacaq. Bunun üstündə mənlə atışdı. Dedim, müəllimə, səhvimiz varsa bağışda. O da dedi ki, bu dəqiqə mən icraya zəng elədi, məlumat verdi. İcrada iradə, vəfa işləyirdi. Vəfa bilmirəm, indi işləyirmi. Ona, mənim xadiməmə yazdırıb var ki, sən yaz ki, müəllimə təkid elədi. 3 tikə əti saxla. Yəyərik. Yaxşı, sən məni yeyən vaxtı tutmayıbsan, əlimdə tutmayıbsan, sən mən nəyə görə işlə çıxmalıyam? Dedim, müəllimə, töhmət verin, bir ay maaşım keçin, günahım varsa. Mən 34 ildir işləyirəm, axı mənim günahım yoxdur, niyə belə haqsızlıq edirsiniz? Quran apardım, dedim, icranın qəbuluna gedim. Qurana əl basın ki, mənim bu işdə günahım yoxdur. Orada icrada işləyən İlyas zat polisə deyib ki, bu müəllimi içəri buraxma. Mən başa düşmürəm, mən Azərbaycanlı deyiləm mi? Mənim indi oğlum neçə aydır vuruşur. Və bu icra fikirləşmir. Müəllimə işinə çıxıb. 2 aydır mən nə yeyirəm evdə? 4 baş külfətimiz var. Uşağım Kəlbəzərdə olub, Murovda olub, Daşkəsəndə olub, Füzulidə olub, Xocavənddə olub, Zəngilanda olub. Xocalıdan gəlib, bir vəziyyətdə gəlib uşağım, ayağı çıxıb. İndi mən demirəm, belədir. Məni işlə təmin edin. Mənim yaşımın o vaxt deyil ki, mən pensiyalım, mənim pensiya çıxmağa mənim 10 ilim var. Yəni, mən 10 il neyin əməliyəm evdə? Ev şəraitim də dar, bir otaqlı ev, 2 uşaq, gəlin, söz-söhbət yaranır, istəmirəm belə şeylər olsun da, yəni ki, məni işlə təmin edin. Sizin xaricim budur ki, məni ancaq işlə, hansı baxçı olur olsun, ancaq mən işləməliyəm, işləyim. Yəni, işsiz dura bilmirəm. İnanın ki, mən evdə 4 divar arasında dəli olmaq dərəcəsinə gəlmişəm. Bəlkə İradə Mustafayeva gəldi bir saylı uşaq baxçasında müdür işlədi. Oradan çıxartdılar, bir gündən sonra işə qaytardılar. Sonra bizim baxçaya gəldi. Məni 2 gün işə gəlmişdi, məni işdən azad elətdi. İndi 3 saylı uşaq baxçasında işləyir. Mən dəfələrlə istəmişəm, gedəm. Bu elə bil orada layihanı yetirməsiz atdı. Mən istəmişəm, gedəm. Oradan məni qəbul eləmirlər. Neçə dəfə səram atmışam, indi bu müharibə vaxtlama dedilər, get oğluna görə. Yəni, mən getmişəm, ancaq məni içəri buraxmırlar, qoymurlar da məni içəri ki, mən İzrail yanına gedəm. Quran aparım, əlimi basın, deyim, haqsız, haqlı yerini tapsın. Axı, mənim heç bir günahım yoxdur. Yaxşı, xədi mənim əlində qazandırır, mənim nə günahım var? Mənim oğlum Əlif Xəlil vətən müharibəsində iştirak edib, mən bununla fəxr edirəm, qürur duyuram, həmişə o başımı dik tuturam. Bizim baş komandan İlham Əliyevdən, Mehriban xanımdan xahiş edirəm, bir əskər anası kimi mənim bu sözümü eşitsinlər, məni işlə təmin eləsinlər, məni Qazaxda icra hakimiyyətinə qəbul eləmir. İlyas var, məni görən kimi deyir, olmaz, başa düşə bilmirəm, mən neynəmişəm. Yəni ki, mən xahiş edirəm, ancaq məni işlə təmin edeyim.